بسم الله الرحمن الرحيم اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم وبه نستعين رب يسر ولا تعسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفكه قولي Allahum ec'alni fihi minel mutawakkilin aleyk ve ce'alni fihi minel faizin letayk ve ce'alni fihi minel muqarrabin ileyk bi ihsanike ya gayatat talibin amin ya rabbal alamin Allah'ın salamı olsun siz aziz dəyərli möhtəram bizi izləyən tamaşaçılara Allahımıza bir daha sonsuz həmdələr, sənalar olsun ki, bu mübarək ayın, bu rəhmat, bərəkət, məğfirətlə dolu olan, o ay ki, bu ay ki, bu ayın əvvəli rəhmat, ortası məğfirət və axırısısa cəhənnəm odundan azad olmaq bir aydır. Rəbbimizə sonsuz şükürlər olsun ki, bizləri bir daha ömürdən möhlət verərək, boynumuza minnət qoyaraq bu ziyafət ayında, bu ilahi rəhmet ayında siz əzizlərimlə, möhtərəm fəxr-iftiqarlarımla yenidən qarşılaşmağa, yenidən mübarək Ramazan ayının gününün duasının şərhində izahında bizi qarşılaşdırdı. Bəli, əziz tamaşaçılarımız, bildiyimiz kimi, artıq bu gün biz mübarək Ramazan ayının 10-cu gününə gəlib çatdıq. Artıq 10 gün bizim bu Ramazan ayından geridə qaldı. Və 10-cu günün duasında öncəki günlərin duasında olduğu kimi 3 duanı biz Allahdan istəyirik. Allahumme c'alni fihi min al-mutawakkilin aleyk. Ey mənim Allahım, bu gün məni sənə təvəkkül edən bəndələrindən qərar ver. Bu 1-ci duamız. 2-ci və c'alni fihi min al-faizin ləyk. Ey mənim Allahım, belə bir gündə sənin huzurunda yaxşı işləri görməyi mənə müvəffəq etdiyə Allahdan istəyirik. Və üçüncü duamızda vəcəalnī fīhi minal muqarrabīn ilayka biiḥsānikə yā ġāyatat-ṭālibin. Allahdan istəyirik, ey mənim Allahım, öz əfsanına yaxın bəndələrindən məni bu gün hesab et, ey istəyənlərin, arzu edənlərin, son arzusu, son istəyi olan Allah. Baxsaq, əziz tamaşaçılarımız. 1-ci duamızda: "Allahumme ce'alni fihi minel mutavakkilin aleykə, ey mənim Allahım. Bu gün məni sənə təvəkkül edən qullarından, bəndələrindən qərar ver." Baxaqın, təvəkkül sözünün mənası Allahı bütün işlərində vəkil tutmaq. Bütün işləri Allah'a həvalə etmək mənasındadır. Baxın, dünya vəkilləri necədir? Biz öz hüquqlarımızı müdafiə edə bilmədikdə, öz işlərimizi icra edə bilmədikdə vəkil tutub bütün işlərimizi ona həvalə edərək bizim işlərimizi, bizim hüquqlarımızı o vəkil müdafiə edir və bərpa edir amma əsl vəkil Allahdır. Ni'mal mavla və ni'man nasir və ni'mal vekil. O necə gözəl bir mövladır, necə bir gözəl kömək edəndir, necə bir gözəl. Hasbun Allah diyərək Allah bizə kifayət edir. Ni'mal mavla və ni'man nasir. Bəli. Hətta peyğəmbərimizdən belə bir kəlam var. Vəz ömrü əmri ilallah Mən bütün işlərimi Allah'a həvalə edirəm deyə və Allah'a həvalə etməkdən də məqsəd bir işi görüb nəticəni Allahdan gözləmək bu insan üçün bütün işlərində uğur qazandıracaq uğur gətirəcək əməllərdən biridir. Allahumme cə'alnī fīhi minəltəvəkkilīn əleyk Ey mənim Allahım, bu gün məni sənə təvəkkül edən bəndələrindən qərar ver. Gərək insan bir işi görsün və o işin nəticəsini Allah'a həvalə etsin. Amma işi görmədən Allah'a həvalə etmək Allahə həmrəhimindir demək kifayət etmir. Hətta bununla bağlı olmuş bir hadisə yadıma gəldi. İstədim siz dəyərli, möhtəram tamaşaçılarımızla Bölüşən bunu. Bildiyimiz kimi Löhman Həkim qara dərili olub. Və qara dərili insanların bildiyimiz kimi dişləri çox ağ olur. Yəni özlərinin qara olmasına baxmayaraq bəzən burunları, qulaqları, yəni əslində o noksan deyil. Allah onları o cür yaratmış. Hətta Löhman Həkimin haqqında Sədi Gülustan əsərində, Sədi Şirazinin Gülustan əsərində var. Deyir Bir gün Hz. Loğman (aleyhissalam) bir yerdən keçərkən ona baxıb məsxərə istehza edib gülürlər. Amma unutmayın axı, bəzən güldüyümüz insanlardan daha gülünçalda biz özümüzük. Məsxərə və istehza etdiyimiz insanlardan daha çox məsxərə və istehzaya bəlkə özümüzük, amma özümüzdə olanları görməyib özgədə olanları böyütməyə, şişirtməyə mövzu söhbətinə gətirəcək qədər bəzən insan həyatda ömür sürür, yaşayır. Bəli, Lüğmanə həkmə baxırlar və istehza məsxərə edərək gülürlər. Həzrəti Lüğman əleyhissalam onlara çönərək nəqşə gülürsüz, yoxsa nəqaşa deyərək? Nəqş Bu çörçəm şəkil, nəqqaşsa şəkil çəkən, nəqş edən. Bir nəqşə gülürsüz, yoxsa nəqaşa. Nəqşə də, nəqaşa da gülüş sonda ev və nöqsandan xəbər verir. Yəni onların özlərinin ev və nöqsanından. Çünki Allah nəyi, nə zaman, harada, necə, hansı formada şəkildə yaratmağın ən dəqiq və ən gözəl bilən tək varlığıdır. Ləğman həkimin çı haqqında yazılırlar. Deyil quldarlıq dövrü zamanı olanda Ləğmanı qul bazarında satılır, bir nəfər alır və elə bu cavanlığından Allahə ibadətdə itaatdəmiş. Süb çağı olanda oyanır, görür ağası hələ də yatır. Gəlir ağasını oyatmağa, oyanır deyir Ləğman: "Allah hər həmrəhimindir." Qohaat, sən ona görə danışıram ki, Allaha təvəkkül, yəni biz işimizi görəndən sonra Allaha həvalə etməliyik. Görmədən öncə mən yatın, heç bir iş etmədən həvalə edim, bu əql və məntiqlə uyğun olmayan bir məsələdir. Luqman hekim ağasına yaxınlaşanda ağası deyir ki, Luqman, Allah hər həmin rahimindir. Bir az keçir, ibadat, itaat görür, ağa qalmamdı, yenidən yatıb. Bu biraz hava soyuq ola. Otaq yatdığın otaq sərin ola. O imanı qəviy istəyir insandan möhkəm iman istəyir ki, o isti yorğanın altından bir yorğanı açıb, atıb, soyuq su ilə dəstəmaz alıb, namaz qılasan. Bəzən oyanırsan, Elə indi duraram, indi oyanaram, indi duraram, indi oyanaram. Baxıb görsən, gün çıxır deyilsən, daha günsüz qazadı, elə təzədən başı atıb yatırsan. Löhmanı həkim ikinci dəfə ağasını oyatmağa gələndə, ağası ikinci dəfə yenə buyurur ki, Löhman, Allah hərhəmür rəhimindir. Son anlar olanda, üçüncü dəfə gələndə ağası deyir ki, Löhman, səni mən almamışam ki, mənim Yuxumu mənə həram edəsən, yuxudan məni narahat eləyəsən. Səhər oyanır, loğmanı həcmə işkəncə əziyyət verməsi üçün bir çuval buğda verir. Deyir bunu bir qarışdan bir, 20 santradan bir, bir-bir sahəyə ək, onun yorulsun, əziyyət olsun, incissin deyə. Ağasının ən çox işlətdiyi sözlə ilə Allah hərhəmər, Rəhimindir ifadəsini, cümləsini işlədərmiş. Loğmanə həkim gəlir bazara. Çox eşitməli bir hadisədir, hekayədir, əziz tamaşaçılar. Sonuna diqqət edək. Gəlir bazara həmin o bir çuval buğdanı satır, əvəzində yonca alır amma ağasına söyləmir ki, mən tarlıya buğda yox, yonca ekmişəm. Və yoncanı əkir. Ara sıra ağası Loğman tarlada vəziyyət necədir deyə soruşanda, "Ağam sağ olsun." böyüyür, inkişaf edir. Demir buğda inkişaf edir ki, yalan olsun. Bu nəzərində yoncanın böyüməsini, inkişafını tutur, amma ağasısa, təbii ki, buğdanı soruşur. Vaqt va da zaman gəlir çatır. O ana ki artıq buğdanın yığım biçim vaxtı yaxınlaşır, ağa istəyir deyək ki, istəyir gəlib tarlaya baxaq, onun necə inkişaf edənliyinə, məhsuldarlığına nəzər yetirə. Diri istəyirəm gedəm tarlaya baxaq, deyirəm, "Ham sağ olsun, nə zaman desəs, əmr etsəs birlikdə gedək." Gəlilər Tarləyə yaxınlaşanda Ası baxır görür ki, zəmə əvəzinə, yəni buğda əvəzinə yolumcadır. Lovman həkimdən soruşur ki, "Mən sənə nə ək deyə demişdin, vermişdin? Dida ağam sağ olsun, sən mənə bir çuval buğda vermişdin, buğda ək demişdin." Amma mən baxdım ki, buğdaya cəmaatın daha çox ehtiyacı, ehtiyaclı ailələr var. Mən sattım olaraq, onun əvəzində yonca aldım. Yoncanı səpəndə əkəndə dedim ki, Allah hər həmer rahimindir. Yonca əkirəm, buğda çıxar. Axı ağasının yuxudan oyadanda qılmıya qılmıya Allah hər həmer rahimindir deyirdi. Yəni burdakı duada ki, buyurur Allahumma cə'alnī fīhi minəlt-təvəkkilīn əleyk. Ey mənim Allahım, bu gün məni sənə Təvəkkül edən bəndələrindən qərar ver. Yəni mən sənə təvəkkül edən qullarından olum deyək Allahdan istəyirik. Gərək buğdanı əkəsən sonra buğda gözləyəsən də, istəyir ağasına izah eləyə ki, yəni mən yonca ekib buğda gözlətməyimin faydası yoxdur, mənası yoxdur. Gərək səndə əməl eləyəsən sonra Allah hər həmin Rəhimindir deyəsən. Bəli, Allah sonsuz Rəhman və Rəhmet sahibidir. Mərhəmət sahibidir. Ona görə duanın ikinci hissəsində buyurur: "Vəcəalnī fīhi minəlfāizīn". Deyək: Ey mənim Allahım, bu gündə məni sənin huzurunda yaxşı işləri görməyə müvəffəq et. Yəni sən razı qaldığın işləri görə bilim. Sislə etməyim vacilni fihi minel muqarrabin ilayke biihsanike ya gayetut talibin. Ey mənim Allahım, məni öz efsanınla yaxın bəndələrindən qərar ver. Baxaq, Allahın ən yaxın qulları və yaxın bəndələri olması üçün Allahın əmr etdiklərini yerinə yetirməklə, nəhy etdiyi çəkin dediklərindən Çəkinməklə insan özünü Tanrının, Allahın ən yaxın qullarından edə bilər. Odur ki, Allah sevgisi, Allah məhəbbəti əgər bizim qəlbimizi bütövlükdə əhatə etmiş olarsa, sənin baxışın da Allah üçün olar, danışığın da Allah üçün olar, fikirləşməyin də Allah üçün, yəni büs bütün sənin vücudun Allahla olarsa Allahı zikr edərsənsə daima hüzur içərsində olarsan. Və hüzur içərsində olduqda məhz elə Allahın o müqərrəb qullarından, bəndələrindən olarsan. Allahdan istəyək Allah bu Ramazan ayının 10-cu günündə etdiyimiz üç duanı, yəni Allah'a təvəkkül edən qullarından, xeyir iş görmək istəyən qullarından və bir də Allah'a yaxın olan bəndələrindən olmağı cümləmizə nəsib etsin. Amin. Yarab bəl aləmin